salamlayıram. Biz yəni özümüz Cəlilabaddan gəlmişik. Aha. Hə, yəni istəyirəm ki, mənə kömək eləyəsiniz. Sənə qurban olum, ay Allah. Ay Allah, ay Allah. Adım nə? Qaynar xəttdən çox zənglər olur da və sizin operatorlar mənə yönəldirlər. İnandırım sizə ki, bu uşaq bu neçə gündür mən hər biri ilə danışanda özünə görə bir balaca həyəcanlanıram, müəyyən əsəbli. Amma bu uşaqla danışanda o qədər insanın ruhu dincəlir ki, heç qurban olma Allah, heç deməzsən ki, bu uşaqda belə bir çətin xəstəlik var da. Çox istəyərdim ki, Əliyə kömək olaq. Burada həqiqətən də Əlinin elə bir dünyasında bir günəş yanır, bir işıq var onda. Əli ilə özü bir dənə həqiqətən də bu uşaq yerə. Bir balaca da Nicata oxşayır. Elə bir şey. Hə, Nicata oxşarlığı var. Problemi nədir? Hə. Müalicə elətdirmisiniz? Çox elətdirmişik. Aha. İndi imkanım yoxdur. Yəni köməyə görə gəlmiş. Bildim. Bəs təhsili nə yerdədir? Təhsil ev təhsili. Hə, evə müəllim. Hə, oxumağı yaxşı. Ay can, hə, de görüm, de. Öz müəllimlərimə də burdan minnətdarlığımı bildirirəm. Aha. Hə. Yəni iki müəllim gəlir orada mənə, bir riyaziyyat, bir də ədəbiyyatdan. Riyaziyyat yaxşıdır, yoxsa ədəbiyyat? Riyaziyyat elə hər ikisindən yaxşıyam. Hər ikisi şeir zədə öyrənə bilirsən. Əzbər bilirsən şeir. Yox, indi yox, ha, belə hazırlamamışam. İndi yox, şənbə bazar öyrənəcəyik. Hazırlamamışam. Aha, gələn dəfə gələndə hazırlıqlı gələrsən, yaxşı. Hə. Ay sənə qurban. Verilişdən öncə doktorun assistenti Gülnar xan baxdı. Aha. Deyin, zəhmət olmasa. Mən baxdım onun dayanmağına, hər şeyinə. Yəni, əgər bizim metodla getsə, doktor Ayqasın metodundan bir ilə biz o oğlanı sağaldıb, yəni gəzdirə bilərik. Doktor, bir ilə ayağa qalxa bilər. Hə, doktor? Zaydin qod, o может? Qod daha çox, если, как я сказал, в этом режиме, если ему кто-то поможет, он сможет выдержать этот режим, месяц у меня, месяц дома, тоже работая, то через год он будет в школу ходить. Bir il də çoxdur. Yəni əgər bizim etdə bir ay evdə, bir ay klinikada olsa, yəni tez zamanda da durub gəzə bilər. Bacım, ağlamayın, onu eləmək lazımdır. Gözəl göyçək uşaqdır. Bu uşaqdan ailələr tapmırlar. Bax, doktor Ronaldın qapısının qarşısında ailələr var. Uşaq üçün, bir övlad üçün sizin Elmet klinikasında nə qədər xəstələr gəlir? Bax, belə bir gülbalanı tapmaq üçün 14 ildən sonra Allahım bax bu gül balanı verib mənim gözəlim. Doktor Angelos'dan indi nə bu müalicəni başlayırsınız? Başlayacaqsınız da? Doktor, 50% endirimlə siz bizə dediniz ki, çıxış yolundan müraciət edənlərə 50% endirim olacaq. Düzdürmü? Конечно. 50% endirimlə. Mən də burdan üzümü tuturam. Yenə dəyərli insanlara üzümü tuturam. Heç rəvadırmı ki, bax belə bir gözəl oğlan, belə bir gözəl bala, nur üzlü bir bala yeriyə bilməsin, məktəbə gedə bilməsin, dostları ilə gedib futbol oynaya bilməsin. Əgər onun müalicəsi bir il müddətindən sonra doktorun dediyi kimi o durub yeriyə bilərsə, məktəbə gedə bilərsə, biz birləşib hamılıqla birgə ona dəstək ola bilərik. Vallah ola bilərik.